Karşılayın Musa, Musazade! Ve indi, kifayət qədər maraqlıdır görüş gözləyir bizi. Musa Musazade, Toğrul Mikaylov, çünki idmançıların indi titullarını biz sizə təqdim etdikdə, həqiqətən də bizi nələrin gözlədiyinin şahidi olacaqsınız. Bəli, Musa Musazadənin döyüşləri, nəticələri çoxdur. Karate üzrə, ən azından burada göstərilən nəticələrə görə, karate üzrə 3 qat dünya, 2 qat Avropa, 3 qat Respublika çempionudur. Avropanın və dünyanın ən texnikalı döyüşçü titulunun sahibi olub. Qara kəmər ikinci dan ustasıdır. Elə karate geyimində də karate geyimində də daxil oldu arenaya və peşəkar və əvəzkar MMA üzrə bir döyüş döyüşlər keçirdi və qalib gəlib. Yəni onun belə deyək, karate üzrə yarışlarda nəticələrinə baxdıqda elə təkcə dünya Avropa çempionluqları müxtəlif illər Braziliya cücüsü ilə sonra məşğul olmağa başlayıb, karatedən sonra, yəni ki, boks, MMA idman növünə keçid etmək üçün cücüsü ilə məşğul olmağa başlayıb, judo idman növü də maraqlanır. Aşihara Karate Federasiyasının üzvüdür. Aşihara Karate Paris ən travmatik döyüş karate növlərindən biridir. Yəni Kyokushinkaydı, Aşihara'da bunlar kifayə qədər gücə hesablanmış hətta, yəni sərt bir döyüş növüdür. Toğrul Mikaylov! Toğrul Mikaylov döyüş növləri üzrə 4 qat dünya, 8 qat Azərbaycan çempionu, Uşu Sanda üzrə dünya və Avropa çempionu. Yəni bu baxımdan maraqlı döyüş olacaq. Və baş geyimlərə baxdıqda bu nəyə işarədir? Onu da qeyd edək. Bu idmançı Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətində çalışır. Rütbəsi də çavuşdur. Və bir növ çalışdığı sahənin bəli mesaj. mesaj verir ki, yəni hansı sahədə çalışır. İkifak edə maraqlı bir döyüş gözləyir. Bir tərəfdə karate, digər tərəfdə Uşusanda. Və debüt edir Toğrul. Baxıq görək necə olacaq nəticələri. Çox maraqlı bir döyüş olacaq. Və ən yüngül şəkildə olacaq bu döyüş yeri gəlmişkən. Demək ki, sürət olacaq. Sürət olacaq, bəli. Maraqlı döyüş olacaq. Pərviz, mən yaxınlarda öyrəndiyim bir məlumat var idi ki, mənim üçün çox maraqlıdır. Yəni, bilirsənmi ki, Azərbaycanda, daha doğrusu ona gələk ki, oktyabrın 24-də Xəbib Nurməhəmmədovla Justin Gaethje-nin döyüşü olacaq. Bak, tüm dünya bu döyüşü gözləyir və Azərbaycanda Justin Gaethje ilə sparring partner olmuş biri var. Maraqlıdır. Və kimdir? Və özü də bu düzdür, bir neçə il bundan qabaq olub, hər birimizin tanıdığı Tofiq Musayev zamanında olub və mən onun müsahibəsini düzdür, çox illər əvvəl idi, belə dedi ki, heç hiss eləmirdim o rəqibi. Təsəvvür edirsinizmi? O zaman Justin Gaethje-ni, yəni hətta o dövrdə düzdür, orada da reytingi yüksək olub. Demək ki, Tofiq Musayev daha yüksələrə nail ola bilər. Bəli, sadəcə onun təbii ki, o Rizin yarışın qalibi olduqdan sonra müəyyən müddət, yəni UFC-də nə zaman döyüşəcəksən deyə suallar ona çox ünvanlandı. Gözləyək ki, yəni UFC belə deyək, döyüş üsullarının ən üstündə, ən fövqündə dayanan bir qurumdur. Təbii ki, orada Azərbaycan təmsilçilərini görmək bizim üçün xoş olacaq. İdmançıların təqdimatı həyata keçirilir. Musazadə və bir də Toğrul Mikaylov və Tofiq Musayev belə bir kəmbəli. Oradan da hərbi salam verir. Məlum məsələdir. Kimə mesaj göndərir və yaxud kimlərə və Tofiq Musayev belə mən onunla bir müddət danışdım, söhbət eləmişdim bu yöndə, bildirdi ki UFC-yə ən doğru zamanda keçmək lazım. Bəli, o da çox önəmlidir həqiqətən də. Baxı, demək ki bir planı var, bir hesablamaları var, əgər məsləhət olarsa bir müddətdən sonra keçə bilər, amma belə də rizinə üstünlük verir. Bəli, Musa Musazadə, Toğrul Mikaylov, görək necə olacaq döyüş. Boy baxımından fərq var. 1 metr 70 santimetr boy Toğrul Mikaylovda, 1 metr 62 santimetr Musa Musazadədə. Kifayət qədər maraqla gözlənilən döyüşlərdən. Dərhal da başladılar. Bəli. Yəni dərhal da açıq döyüş, yəni ilk hücumlar var artıq. Məncə bu davamlı olacaq. Çünki dediyimiz kimi çəki aşağı olduğuna görə sürət çox olmalıdır. Hərəkətlilik də hiss olunur. İlk zərbələr gəldi, artıq Toğrul Mikaylov indi rəqibi müdafiə olmağa məcbur edir. Qırmızı zolaqlı, əlcəklərin kənarı qırmızı zolaqlı idmançı Musa Musazadə, göy zolaqlı isə Toğrul Mikaylovdur. Və ayağa qalxır Musa Musazadə.
iki rəqibi əsasən analiz eləsək, parter baxımından müəyyən bir üstünlük Uşur Sandaçıda olmalıdır. Görək Toğrul Mikaylovda. Bəli, görək Toğrul Mikaylov bundan istifadə edə biləcəkmi? Amma ayaq üstə vəziyyətdə, yəni bax, karate nöqtəyi nəzərindən, yəni Musa Musazadənin ayaq üstə sanki bir qədər daha effektli bir döyüş sərgiləyəcəyi ehtimalı var. Zərbələr də, yəni qeyd etdiyimiz kimi Aşıxara karatedə çox zədə verici tərzdə, yəni çox sərt zərbələr olur. O yəqin ki bundan yararlanmağa çalışacaq. Yəni biz parteri daha çox belə deyək, analiz elədiyimizə görə parteri daha çox Toğruldan gözləyirik. Görək o bu rəqibini buna aparacaqmı? Hal-hazırda hələ ki zərbə anını gözləyir hər iki rəqib, hər iki döyüşçü və ilk cəhdini elədi Musa Musazadə. Baxaq sonra da apara biləcəkmi? Oturdu bəli. Bəli, oturdu. Toğrul oturdu rəqibi. Amma bu sadəcə hələ başlanğıcdır. Davamı nə cür gələcəkmi? Bax, indi bunu maraqla gözləyirik. Toğrul sadəcə ətrafa da göstərməyə sanki çalışır ki, heç nə yoxdur. Yəni, rahatdır, nəzarət edirəm. Baxaq görək, sona qədər nəzarət edə biləcəkmi? Musazadənin zərbələri bir-birini əvəzlədi, amma Toğrul ayağa qalxa bilir, bir növ döyüş yenidən başlayır. Baxaq görək bu dəfə necə olacaq. Hələ ki hər iki idmançı bir-birini nəzarət eləyir və bu tip məsafə olduğu zaman qeyd elədiyim kimi swing zərbələrinə, yəni ani zərbə, baxın, bu zərbələrə üstünlük verirlər məsafədən. Bunun riskli tərəfi də var. Baxaq hansı. Çünki əl boşa keçdikdə artıq bir qədər rəqibə yanı ilə dönmüş vəziyyətdə olursan ki, yəni qarşılayanda rəqib bunu dərhal reaksiya verəcəksə, nəticəsi ağır ola bilər. Bu tip zərbələrin vuran üçün də təhlükəli tərəfi ondan ibarətdir ki, əgər zərbə düzgün vurulmursa belə artıq özün özünə zədə yetirə bilərsən. Amma düzgün alındığı zaman ciddi üstünlük qazandırır. Baxaq görək bundan istifadə edə biləcəklər mi hansı? Hələ ki Toğrul daha çox ring boyu hərəkət edir. Rəqibin belə də qarşısında bir yerdə dayanmır, hərəkətdədir və Musa Musazadə daha çox rəqibin üstünə getməklə məşğuldur. Rəqibi daha ringin toruna yaxın məsafədə döyüşməyə hələ ki məcbur edir. Toğrul Mikaylov haqda yazılıb, Barcelona'ya azarkeşlik eləyir, Messi'nin fanatıdır. Baxaq, o fintlərdən döyüş meydanında istifadə edə biləcəyimi və üstünə də biraz zərbələri əlavə eləsə, baxaq, manevrlərdən cəhdini etdi, amma Musazadə nəzarət edir və öz anını gözləyir. Bəli, ilk zərbələr, daha doğrusu, zərbə indirməyi bacardı. Və bir məqam da var, biz Toğrul Mikaylovdan danışarkən, yəni Uşu Usanda amilini qabartdıq, amma Toğrulla bağlı məlumatlarda o da bildirilir ki, daha çox ayaq üstə döyüşməyə üstünlük verir. Yəni, bax, bu məqam da var. Maraqlı məqamdır, baxıb görək. Ola bilər, yəni Uşu Usandaçıların da təbii ki, istənə hər idman növündə olduğu kimi yəni, qarşıladı indi burada Toğrul. Hətta judoda belə parter və yaxud ayaqüstü fərqli döyüşən və yaxud bu tərzdə üslubları seçən idmançılar var. Ona görə normal qarşılamaq lazımdır. Demək ki, Uşu Sandanın ayaqüstü olan tərəfinə üstünlük verir. Yəni, özünü onda daha rahat hiss edir. Yəni, adətən də bu yöndə özünü həmin idmançılar məsələsində ayaqüstü hansı zərbələri effektlidirsə, o yönünü daha çox inkişaf elətdirir ki, parterdəkini belə deyək, sığortalaya bilsin. Çatmazlığı sığortalaya bilsin. Birinci round sona yaxınlaşmaq üzrədir. Daha çox Musa Musazadənin rəqibinin üstünə getdiyini görürük. Burada Toğrulun daha çox qarşılamağa üstünlük verdi cəhdlər var. Amma aşkar üstünlük yoxdur hələ ki, bir idmançının digər üzərində. Mən elə gəlir ki, ən kəşfiyyat baxımından təbii ki, döyüşürlər, amma ən diqqətli döyüş oldu bu, yəni iki tərəf üçün də. Onlar artıq ikinci raundda daha fərqli döyüşəcək. Bəli, ikinci raundda bir qədər qızışacaqlarını ehtimal etmək olar. İndi raundun son saniyələri daha bir tekdən, amma sadəcə vaxt bitir. Yetim. Bəli, vaxt bitdi, başa çatır və ilk raund, biz hər halda ilk raundu kəşfiyyata yazaq. Bəli. Amma ikinci raundda yəqin ki, vəziyyət bir qədər dəyişəcək. Təkrar görüntüləri izləyək, fikir verirsiniz. Bax, burada necə qarşıladı Toğrul? Ayaq zərbəsi endirmək istəyirdi Musa, hansı ki, Toğrul onu orada qarşıladı. Baxın, bu zərbə boşa keçdi, sürtüb keçdi. Sürtüb keçdi, amma alınsaydı. Bəli. Yəni, çox. Burada əlin bir qədər biləklə daha çox zərbədə idi. Yəni, tam olaraq yumruğu oturda bilmədi burada Musa Musazadə.
maraqlı döyüş, ən azından sürət var döyüşdə, təbii ki, çəki ilə. Gərginlik var. Gərginlik var. İkinci raundda mən fərqli döyüş gözləyirəm, görək. Üstünlüyü ələ alma mənasında bax, bu raund bir qədər həlledici ola bilər zənnimcə. Hə, var ruhiyyə yerindədir. Toğrul Mikhailov da kameraya belə müəyyən jestlər edir. Göstərir ki, mən rahatam. Bəli, rahatam. Gərginlik yoxdur. İkinci 5 dəqiqə başladı. İndi yəqin ki, kəşfiyyat bitib, yəqin ki, artıq hücumlar təşkil etmək olar. Musa Musazadə, Toğrul Mikhailov hansı başlayacaq? Bu dəfə rəqibin üstünə gedən, getməyə cəhd edən Toğrul Mikhailovdur. Birinci raundda daha çox geri çəkildi. Yəni, bir qədər döyüşü müdafiə edən, tam olaraq müdafiə edən də deməyim, amma müəyyən qədər ring boyu hərəkət etməklə zərbələrdən yayınmağa çalışırdı. Yenə daha hərəkətli görünür. Musa Musazadə bütün diqqətini sanki bir nöqtəyə cəmləyib, məqam axtarır, ayaqdan tutma cəhdi, geri çəkilir Toğrul Mikhailov və rəqibin ayaqdan tutmaqla onu yıxmasına imkan vermədi. Daha bir zərbədən yayınma yaxşı alındı Toğrulda. Musa sadənin burnu, üzü qanıyır bəli, deyəsən. Bəli, artıq qan var. Demək hansısa zərbə tutarlı alınıb. Amma bu mübarizənin davamına heç bir problem ola bilməz. Ən bəli, azından indiki o qədər normal bir haldır, bəli. Normal bir haldır, xüsusən bu tip döyüşlərdə və adrenalin də imkan vermir ki, orada hansısa fasilə yaransın. Baxaq görək, amma təbii ki, bu ağır vəziyyətə gələndə həkimlər müdaxilə eləyir. İndiki vəziyyətdə heç ehtiyac yoxdur, çünki normal bir prosesdir. Fikir versənsə, hər ikisi mümkün qədər diqqətli olmağa çalışırlar. Bütün diqqətlərini cəmləyiblər ki, rəqib nə zaman hücuma mı keçəcək, bir boşluq olsun, ora zərbə indirim. Yenə birinci raundun haradasa izlədiyimiz episodunu görürük. İkinci raundun əvvəllərində müəyyən qədər Toğrul Mikhailov rəqibin üzərinə daha çox gedirdi, amma yenə Musa Musazadə Toğrul Mikhailov rəqibi geri çəkilməyə sanki məcbur etməyə çalışır. Fikir verirsənsə, əli ilə bu tip şeyi boksçular çox eləyirlər. Bir əli ilə sanki onun üzünü nəzarətdə saxlamağa, yəni rəqibi bir növ fikir diqqəti yayındırmaq. Diqqəti yayındırmağa çalışır və ani göz qırpımında və yaxud ani boşluqda əks zərbəni endirirlər, ikinci zərbəni. Yəni, indiki durumda sol əli ilə nəzarət eləyir Toğrul və sağ əllə cəhd elədi, artıq ikinci dəfə də cəhd eləyirdi. Amma Musa Musazadə də yəni buna getmədi. Belə deyək, onu nəzarətdə saxlaya bilir hələ ki. Və baxaq görək hansı üstünlüyü əldə eləyəcək. Əl ayaq zərbəsi bloklandı, o qədər tam olaraq keçirdə bilmədi Toğrul Mikhailov. Yəni fikir verirsənsə, geri çəkilir, daha çox rəqibin üzərinə gəlməsini gözləyir və məqamını sanki axtarır, zərbə endirsin. Və Toğrul Mikhailovun üstün tərəflərindən biri kimi sağ hook zərbəsindən, yəni yandan sifətə zərbədən tez-tez istifadə elədiyi göstərilib. Baxıb görək necə olacaq və indi hal-hazırda hücuma keçir. Musazadənin zərbəsi zamanı onu qarşılayır və hal-hazırda üstün tərəf təsiri bağışlayır. Sadəcə indi müdafiəni yarmaq lazımdır hələ ki. Rəqibə zərbə endirmək imkan vermirdi. Musa Musazadə ayağa qalxdı. Döyüş yenidən ayaqüstə davam edəcək. Toğrul Mikhailov vaxtı yazıblar ki, rəqibləri ilə belə deyək, zarafat etməyi sevmir, amma hal-hazırda tam əksi görünür. Sanki qıcıqlandırmağa çalışır. Əslində, deyərdim ki, bax, bunun özü də bir bacarıqdır ki, yəni rəqibi özündən çıxartmaq. Sözsüz. Və o çox önəmlidir ki, rəqibi qıcıqlandırmaq, özündən çıxartmaq və təbii ki, hirsli baş isə müəyyən qədər artıq hərəkətlər edir bir çox hallarda, əsəbləşir və bu isə təbii ki, artıq müəyyən qədər konsentrasiyanın pozulmasına gətirib çıxarır. Yəni, Həbib kimi ən azından döyüşün sonuna qədər sakit qalmağı çox az idmançı bacarır, amma o da dözmədi. Döyüşdən sonra artıq oktaqon üzərinə çıxmaq və kənara atlanmaq, Conorun sparring partnyorları ilə
davadalaş eləmək. Görünür ki, o da hara kimisə özünü sıxıb saxlayıbmış ki, ox etmək olmaz. Nə zamansa bu partlayış olur. Partlayış olmalıydı və hətta artıq təəssüf ki, korona dozadan artıq oldu. Təəssüf ki, onun atası bu koronavirusdan dünyasını dəyişdi. O belə sonradan onu anlayışla qarşıladı ki, yəni adam təbii ki etməməli idi, amma Conor onun özündən o qədər çıxartmışdı. Çox o qədər çıxartdı ki, həddindən artıq, yəni təhqirlərə yol verdi, yəni bilim olduqları avtobusa hücum elədilər. Bütün qıcıqlandı, yəni deyirəm, o səbr eləmək çox çətin məsələ idi. Yəni çox az idman ki, o səviyyədə tab gətirə bilərdi. Artıq ikinci raunddur. İkinci raunddur, bəli, yekunlaşır. Üçüncü raund gözləyir bizi. Üçüncü raund təbii ki, bir mənalı şəkildə həlledici olacaq. Bax, burada bir diz zərbəsi Toru Mikhailovdan. Bu zərbənin gücündən Musa Musazadə yerə yıxıldı. Amma özünü toparladı. Baxa, bu da Musazadənin cəhdi. Və əli ilə qarşıladı burada. Qarşılaya bilir. Qarşılamışdı Toru. Amma aşqara karatçisi olduğunu nəzərə alsaq, yetəri qədər gücü hiss eləyib Toru. Yəni, Musanın zərbəsində. Fasilə və indi bir qədər idmançıların nəfəs dərmək imkanı var. Və üçüncü həlledici raund bizi gözləyir. Əgər ikinci raunddakı kimi belə davam etsə, birinci və ikinci raunddakı kimi davam etsə, hakimlərin işi bir qədər çətin olacaqdır. Bəli ki, döyüşün qalibini müəyyənləşdirmə baxımından. İlk raunddakı qeydlər köməyə gəlməlidir. Yəni, zənnimcə bu raundda aparan döyüş aparacaq. Söz. Yəni, artıq düzdür. İndi baxaq görək də, enerji də gedib, artıq sürətli davam ediblər. Baxaq görək, kim sona qədər çatdıracaq, hansı diqqət yayınması baş verəcək. Çünki ani bir diqqət yayınması vəziyyəti dəyişə bilər. Hələ ki, hər ikisi yetəri qədər ehtiyatlı görünür. Yəni, kimsə səhvə görür. Bəli, çox risk etmək istəmirlər. Bəli. Daha çox rəqibin səhvini gözləyirlər idmançılar. Həm də bir məqam hiss olunur. İkisi də rəqibi haqda müəyyən məlumatlı nəyə qeyd edirəm. Yəni, onun üstünlük ehtimal edilən sahəsindən yararlanmasına imkan verməyiblər. Yəni, məsəl üçün, hansısa bir özünə məxsus bir zərbəsinin lap nokaut olmasa belə, yəni reallaşmayıb, ortaya gəlməyib. Yəni. Bəli, yəni ardıcıl belə deyək də, ardıcıl bir idman zərbələr nəticəsində bir idmançının tam olaraq özünü itirməsi kimi bir hala rast gəlməmiş. Bir diz zərbəsi oldu, hansı ki onda tez özünə gəldi. Həmin o Musa Musazadə o rəqibin diz zərbəsindən sonra tez özünə gəldi. Necə düşünürsən, o əgər bu tip bərabərə bitsə, həmin zərbə nə qədər rol oynaya bilər? Sadəcə bir dəfə oldu, indi bax, ona görə təbii ki, hakimlər qeyd edirlər, yəni o zərbələr, hər bir zərbə qeydə alınır, amma məsələ burasındadır ki, əgər o zərbədən sonra bir yüngül knockdown olsaydı, təbii ki, onun əhəmiyyəti daha böyük olardı, amma yəni belə deyək, bir zərbə kimi qeydə alındı zənnimcə, ona görə sırf həmin zərbəyə fokuslanmaq baxımından düşünmürəm ki, hakimlər məhz həmin zərbəni xüsusi, belə deməyə bilmişsə, qabardıb ortaya qoyacaqlar. Musazadədən bir zərbə gəldi, Toğrulun zərbəsindən yayındı və yəni ayaq zərbəsi yüngül alındı, amma keçdi. Burada artıq son dəqiqədə mənə elə gəlir ki, yəni bir dəqiqə qalmış, artıq tam kimsə risk alacaq. O risk alacaq, çünki məşqçilər də artıq bilirlər ki, hər an hakimlərin fikri başqa yönə gedə bilər. Ona görə bu bir dəqiqədə maksimum risk tələb olunacaq. Və əsasən də sonda olanlar daha çox yadda qalır. Yəni bəli, bunu da nəzərə almaq lazımdır. Bu baxımdan hakimlərin fikrini dəyişmə nöqteyi nəzərindən bax son dəqiqələrdə bir fəallaşma müşahidə oluna bilər. Necə ki bunu görürük. Bəli, görürük. Artıq küncə çıxdı. Musa rəqibi küncə çıxıb, Toğrul müdafiə olunur, ayağını verib, amma yıxmaq lazımdır. Çünki bax, bilirsiniz, bax bu cür döyüşlərdə takedownlarda, yəni onların sayı da, yəni rəqibi yeri yıxmanın sayı da önəm kəsb edir. Baxaq görək, artıq indi üstdə Toğrul üstün tərəfə keçdi. Baxaq görək, bundan yararlana biləcəkmi? Amma hal-hazırda hər iki tərəfin sanki nəzarətdə saxladığı kimi görünür bir-birini. İndi bir qədər bu mövqeyini yaxşılaşdırmalıdır zənnimcə Toğrul Mikhailov. Yəni, əgər üstünlüyü əl alma nöqteyi nəzərindən fikir verirsə, bir qədər yaxınlaşır, rəqibin başına doğru bir qədər yaxınlaşır. Altda olan Musa da yüngül zərbələr var.
Toğrul indi bax burada bir boşluq tapıb bir neçə zərbə endirə bilsə rəqibin başına. Bu artıq onu qələbəyə yaxınlaşdıran durum ola bilər zənnimcə. Ayağa durmasına imkan vermir Musanın. Bəli, artıq yenə də istədiyinə nail oldu Musa və son dəqiqə yarım. Baxaq görək, əmin dediyimiz məqamlar ortaya çıxacaqmı? Baxaq Musa ən azından hazırda, yəni bir müddət əvvəl Toğrulu üstün tərəf olmasına imkan yaratdı, amma bunu artıq belə deyək, kompensasiya eləməlidir. Bunun üçün açıq şəkildə artıq riskə getmək lazımdır. Bəli, və zənnimcə Toğrul indiki durumda qələbəsinə daha çox inandığı üçün o bir qədər ehtiyatlı döyüşə üstünlüyü verəcək. Yəni bu nöqtəyi nəzərdən daha həyəcanlı tərəf ki, Musa Musazadə görünür. Yəni daha çox hücum etməyə meyilli o görünür. Toğrul isə sadəcə duruma nəzarəti əldən verməmək haqqında düşünür zənnimcə. Hal-hazırda yəni Toğrulun işi, sən də dediyindən, yəni belə aydın olur ki, Toğrulun işi bir növ diqqəti yayındırma olacaq. Diqqəti yayındırma, bəli. Və ya adi bəli. Diqqəti yayındırma zərbələri, bəli. Sadəcə üstünlük qazanmağa imkan verməmək. Və bunu Firisin qarşılamaqla məşğul, daha çox Toğrul daha çox qarşılayır. Bu tip döyüş tərzi də əsəbiləşdirir, yəni rəqibi artıq, çünki çata bilmirsən, fikrini yayındırır. Bundan yararlana bilər Toğrul. Baxaq görək. Bax, dediyim məqam Toğrul İnanır ki, qələbə qazanacaq. Ona görə risk etmək istəmir, artıq hərəkətlər etmək istəmir. İndi bir yıxdı rəqibi Musa Musazadə. Vaxt az qalıb. Məncə, boğucu fən, boğmağa çalışır Toğrul. Bəli, 10 saniyə qalıb. Sadəcə nəzarətdə saxlayır. Son saniyələr. 3 saniyə, 2, 1, 0. Bitti. Vaxt bitti. Bax, fikir verirsənsə, döyüş bitən kimi də Toğrul Mikayılovun, bax, bu hayqırdısı nə işarə edir ki, o qələbəsə daha çox inanır və inanır ki, o qələbə qazanacaq. Və Musa Musazadənin də reaksiyası vəziyyətin elə Toğrul dediyi kimi olduğuna haradasa, bəli, haradasa işarədir. Amma baxaq, yenə də referlərin qərarını məncə gözləmək lazımdır. Təbii. Bu sonuncu raunddan müəyyən məqamlardır, təkrarlardır. Ehtiyatlı döyüş izlədik, yəni idmançılar mümkün qədər az risk, az səhvə yol verməyə çalışdılar. Baxaq, daha sonra rəqibin səhvini gözləyirdilər. Bəli, bu zərbələri var, görürük Musa Musazadənin. Buna punch edir, Superman zərbəsi deyirlər. Görək, bunu hansı üstünlüyü verəcək, hansı xalı verir onlara. Hakimlərin qərarını gözləyək. Yenə papağını başına qoyur. Əslində, düşünürəm ki, bir qərarı gözləyək. Hakimlərin qərarı. Hakimlərin qərarları belədir. Müxtəlifli var deyəsən. Birinci hakim. Aha. 29-28 Göykünc. Toğrul Mikayılov. İkinci hakim. 29-28 Qırmızı küç. Düşünürəm, hakimlər arasında bir fikir ayrılığı var. Üçüncü hakim 29-28 hesabla qırmızı küç. Qırmızı küç. Musa Musazadə. Və görürsən, hətta hakimlərin belə fikirlərində fərq var. İki hakim qələbəni Musa Musazadəyə verdi.